1702. Siyah yalmanı bildik. Müəllimlər, bəs yaxşım, 1899-1902-ci illərdə baş vermiş hadisə hansı hadisədir? İngiliz bunu müharibəsi. İngiliz bunu müharibəsi, doğrudur. Baxın, illər necə bir-birinə oxşuyur. 1899-1902 eynən buradakı illərə bənziyir. Keçək bir də Əfsunə ilə. Əfsunə, bircə dəqiqə. Hə, gəldim. Əfsunə bizə deyəcək, Əfsunə, nədən danışırıq? Kütləvi xalq çıxışından. Səfəvilərə qarşı kütləvi xalq çıxışının 18-ci əsrin əvvəlində baş verdiyi ildə İngiltərədə baş vermiş hadisə? Mənim birləşdi İngiltərə Şotlandiya krallığı. Bəli, düzdür. Bəs yaxşı, Carda 1707-ci ildə səfəvilərə qarşı üsyanın baş verməsinin səbəbi nə idi? Bunlar müəllimə şimal sərhədlərinin qoruduqlarına görə məvacib alırdılar. Şirvan bəylərbəyliyi bunu Həsən Əli öz başına bu məvacibi kəsir. Buna görə də artıq əhali acılıqdan, vergilərin çoxluğundan cana doymuşdu. Bu da bir növ bardağı daşıran sorun damla olur. Düzdür. Orada biz bir dənə də məlumat öyrənmişdik əvvəlki illərdə. Şimal sərhədlərinin qoruduğuna görə cizyə can vergisindən azad olunanlar kimlər idi? Bu ərəblər idi. Dərbənd əhalisini azad etmişdi. Düzdür. Əmir Teymur şimal sərhədlərinin təhlükəsizliyini kimə tapşırmışdı? İbrahim Dərbəndiyə, Şirvanşah İbrahim Dərbəndi. Sasanilərin dövründə şimal sərhədlərini möhkəmləndirmək üçün tikilmiş qala hansı qaladır? Bu Dərbənd, Narın qala, Dərbənd sərhədi. Bəli, düz, Dərbənd qalası, doğrudur. İndi Turanə bizə deyəcək. Turanə, bax, şimalda baş verən üsyanları əsasən kim başçılıq edirdi? Mənim şimal üsyanlarına Hacı Davud başçılıq edirdi. Düzdür. Orada bir də öyrəndik ki, Hacı, bu Hacı həm də hansı amirdən istifadə edir? Mənim dini amildən istifadə edir, amma sadəcə bunun ləqəbi, yəni heç bir yüksək rütbəli aliyyə malik deyildir. Sadəcə Hacı gəlib gəldiyi üçün ləqəbi idi bu. Düzdür. Hacı Davudun bir də sən bizə müttəfiqlərini deyirsən? Mənim iki dənə müttəfiqi var idi. Biri Əhməd xana idi, biri də ki, Surxay xana idi. Qazqumuqlu Əhməd. Hətta o Surxay xana idi ki, elə Hacı Davudun yerinə vəzifəyə o təyin olunacaq sonra. Düzdür. Qazqumuqlu Surxay xan. Qazqumuqlu Surxay xan oğlu başqa hansı üsyançılarla müttəfiq olubdur? Qazqumuqlu Surxay xanın oğlu müttəfiq olmuşdur. Hə, var, var. 18-ci əsrin əvvəllərində idi o üsyanda. Əvvəllər deyəndə, daha doğrusu birinci yarısı demək istəyirəm. Bax, hamı bildi, biraz siz yadına sal. Yadımda deyil mənim. Buyurun, Ertuğ müəllim. Sam Mirzə Hüseyin. Bəli, birinci Sam Mirzə Hüseyinında özü idi Qazqumuqlu Surxay xan, ikinci Sam Mirzə Hüseyinində Qazqumuqlu'nun oğlu idi. Müttəfiq. Deməli, Hacı Davud və onda sən bizə deyə bilərsənmi, Turanəm? Bax, Hacı Davud bir də birinci, ikinci Sam Mirzə. Hər ikisi Azərbaycanın hansı bölgəsində Hüseyin qaldırdı? Məlim, hər ikisi Azərbaycanın şimal bölgəsində Hüseyin qaldırmışdı. Yəni, Şamaxıda da, yəni belə deyək. Hər ikisi hansı hakimiyyətə qarşı baş qaldırmışdı? Məlim, hər ikisi hansı hakimiyyətə qarşı, məlim, biri Nadirə qarşı qaldırmışdı. Bəli, bax, burada çaşmadıq. Biri Nadir Şaha, Hacı Davud isə Səfəvilərə qarşı üsyan qaldırmışdı. Yadda saxladıq, əla. Düzdür, amma hər ikisinin müttəfiqini bilirik. Hər ikisinin müttəfiqi kimlər olmuşdu? Məlim, hər ikisinin müttəfiqi Osmanlı olmuşdu da. Elə bayaqlar dediyimiz Qazqumuqlular. Qazqumuqlular, hə, elə bizim Osmanlıya sığınır axırmaq, ona görə. Hacı Davud Osmanlıya sığınır. Qazqumuqlularda Osmanlıya sığınma yox. Daha doğrusu, birinci, ikinci İslam mirzələrdə Osmanlı yox idi. Elçin müəllim idi, bizə deyə bilərmi? Elçin müəllim, Hacı Davud əslində ağılsız bir üsyançı idi, amma onun kiçik səhvləri böyük müharibələrə səbəb oldu. Nəyə görə bu cür deyirik? Çünki Osmanlı ilə Rusiya buranı işğal edilədi. Rusiya-Osmanlı ilə müharibələr baş verəcək. Müharibə meydanı çevirdi Azərbaycanı.
Bəs axı Ruslara, Osmanlı dövründə Ruslara müraciət eləmişdi. Ruslar nəyə görə qəbul etmədi Bəli, Hacı çünkü Davudun ona təklifini? göre kabul etmek ki, Rusya'nın bura özün planı var idi, yürüyüş eləmək istəyirdi. Ona göre onu Hacı kabul eləmədi, var oldu, bir dəqiqə bir Hacı şey də Davud. qaldı. Hacı Davud o Rusya müraciət eləndə nə deyirdi? Özünün hansı xüsusiyyətini saxlamaq istəyirdi? Daxili müstəqilliyini saxlamaq istəyirdi. Bu da Rusya'ya sərf eləmirdi. Ona göre de o dedi ki, mən nəsə baş tutmadı, dağılmadı. Müraciət elədi Osmanlıya. Osmanlı istəmir ki, Rusya gəlsin bura. Ama bu Osmanlı da onu kabul elədi. Onu da Hacı bilirsiniz. Davud'a Osmanlıda köməkli elədi. hansı hökmdar idi ki, məsbəh bu qazı qumluqlu şey, Hacı Davudun təklifini qəbul edən? Osmanlıda hansı? Mən Lale Neyse, dövrü deyim, siz buyurun. hökmdarın adını deyin. Bəli, Əhməd 1700-1730, 3-cü Əhməd. Bəli, 3. Əhməd'in dövründə, doğrudur. Bəli, Deməli, biz bəli. öyrəndik ki, sən demə Səfəvilər dövründə Şirvanın ilk rəsmi hakimi xanı kim oldu? Şirvanın Hacı Davud, Bəs yarımüstəqil ümumiyyətlə xan Şirvanın oldu. ərəblərin dövründə ilk rəsmi canişini kim olmuşdu? İsfəndiyar İbn Fərrux. Yo, Şəhriyar. Ərəblərin dövründə Şirvan hakimi kimi Ərəblərin dövründə Şəhriyar Şəhriyar deyildi. Sasanilərin dövrüydü ya sadəcə ərəblərinə müqavilə imzalamışdı. Kim demesir ki bu dəfə də Ləman desin. De görüm Ləman. Yezdi bin Məziyyət. Bəli, dedi, Bu, yezidi bəli, düzdür, Yezidi bin Məziyyət, doğrudur. bin Məziyyət. Ləmanla devam edelim görək. Ləman burada bizə nə deyəcəkdim? Burada bir şey yadıma düşdü, onu sual verim sonra. Bax, biz deyirik ki, Ağqoyunlulardan Uğurlu Məhəmməd, Əlqasım isə Hacı Davud. Bu üçünü birləşdirən cəhət nədir? Hakimiyete Osmanlılar. karşı üsyan. Yerdən Şimdi deməyək. dersin. Ləman aynı sual. Osmanlı. Üsyan kaldırmaları ve Osmanlılara sığınmaları. Bəlidir, doğrudur. İndi Ləman, sən bizə nə edirsən? Əvvəlcə bir Ruslanla münasibəti yadıma salım. Demişdik ki, Ruslanla ilk ticarət müqaviləsi imzalamış hökmdar. Süleyman. İkinci dəfə ticarət müqaviləsi imzalayan hökmdar kim idi? İkinci dəfə Sultan Hüseyin. Neçənci ildə imzalamışdı Sultan Hüseyin'in dövründə? 1717'de. Amma bundan əvvəl neçənci ildə bilirik, bunlar Peterburg'a elçi heyəti göndərmişdi. 13'te gönderir. Ruslar akıllı orası. adamdı, hiləgərdilər, siyasətçildilər. Özləri həmin vaxt müqaviləni bağlamır. Kimi göndərdilər buranı kəşfiyyat xarakterini öyrənmək üçün? Orası kimi gönderirler. Bir de onu tapışıqlar Xəzərdən. desən. Burada deməli bir o ticaret yolların, kervan yolların falan belə öyrənmək. Ordunun ordu quruculuğu nə vəziyyətdədir? Yəni o haqda məlumat toplamaq. Düzdür. Başqa Var idi. Xristiyanlarla əlaqə var Bəli. idi burada. Düzdür. Başqa nə var idi? Sonra yolları, kervan yollarını öyrənsin, ölkənin iqtisadi vəziyyətini öyrənsin, axı Bəli, bunlar ticaret əlaqələri necədir? ticarət Onlar əlaqələrini idi. öyrənsin, düzdür. Hə, deməli Vonskaya tapşırılmış. Vonska bura nə məqsədlə gəlmişdi? Monsku bura Kəşfiyyat. ne maksatlı? Kəşfiyyat Keşfiyat, məqsədi. bəli. Onun Keşfiyat. üçüncü əsrində Azərbaycana kəşfiyyat məqsədilə gələnlər kimlərdir? 13. Mongollar. Bəli, Moğollar. 1015-ci ildə Bizans üzərinə kəşfiyyat yürüyüşünə çıxanlar kimlər idi? Neçənci yıl? 1015-ci ildə. 1015. Hə, orada Çağrı bəydi də. Sonra Ağqoyunda var idi kəşfiyyat qoşunu necə adlandırılırdı? Qaravuluydu. Bəli, Qaravul dəstəsi doğrudur. İndi Əsmər xanımdan davam edək görək. Əsmər bizə deyəcək nəyim? Bax, Pyotr Azərbaycanı bilirəm ki, 18-ci əsrdə işğal etmək qarşısına məqsəd qoyub. Bunun üçün də 3 addım atır ki, bunlar nələr oldu? Mən 3 addım atır. Boliskini Səfəvi ərazisinə göndərir. Sonra Şamaxı ekspedisiyası idi. Biri, mənlə biri də konsulluq açmaq istəyir Bəli, Şamaxıda Şirvanda. konsulluq açdırmaq istəyir. Doğrudur. Bir de nəyi öyrəndik? Azərbaycan dedik ki, onsuz bu əraziləri işğal etmək niyyətindədir. Bura haqqında yalançı xəritə təqdim edib, bu əraziləri erməni ərazisi kimi qiymət deyən kim olmuşdu? İsrail oriydi Bəli, de. İsrail oldu, doğrudur. Onların daima xəyallarında qalan dənizdən dənizə bir arzuları var. Bəs yaxşı, görən kimi yadındadır müəllimlər. Bir de belə bir hadisə Yenə baş verib. 20-ci əsrin əvvəllərində ermənilər başqa kimə yalançı xəritə təqdim edərək dənizdən dənizə Böyük Ermənistan olduğu iddiasını irəli sürmüşlər. Axırda Dö, keçmişdik, bu hə. 10 Deyin günay müəllimə. 1918 diyor ki Mən Vidrovinson. Bəli, budur Vidrovinson, doğrudur.
nümayəndə heyəti gedəndə 1918-ci dekabr idi. Hə, o dekabr ayındadır, o heç. Amma deyək ki, 1919-cu ildə artıq bizim mayın 28-sində bizim nümayəndələr görüşməzdən öncə Woodrow Wilson-la erməni nümayəndələr görüşüb bu ərazilərin dənizdən dənizə ermənilərin olduğunu iddia eləmişdilər. Hülyalarında yaşatdıqları utopiyanı onlar deyiblər. Kimdə qalmışdıq? Əsmərdə qalmışdıq. Əsmər bizə nə edəcək bir də? Əsmər, bir də nə qaldı burdan? Axı, Şamaxı ərazisində üsyan baş verdi. Şamaxıda Hacı Davudun üsyanı neçə illər əhatə eləyir? 1719-21-ci illər. Düzdür. 1719-21 buysa, 1918-22 neçə hansı hadisəyə uyğun gəlir müəllimlər? Necə 18, necə 18-22? Yadına düşməsə, İbrahim müəllim deyəcək. Buyurun, İbrahim müəllim. Bu Rusiyada kollegiyalardı. Bəli, kollegiyalardan uyğun gəlir. O tarixə uyğun gəlir. Onu görə sual vermişdim. Sonra Əsmər müəllim bizə deyəcək bir də 1919-21-ci illər ərzində şimalda, Şamaxıda kim hansı tacirlərə ziyan dəyir? Rus tacirlərinə ziyan dəyir. Sonradan bunu da bəhanə edir, Pyotr. Düzdür. İndi Agim bizə deyə bilərim. Agim, keçən ildən azdan çoxdan bilirsən. 18-ci əsrdə bildim ki, iki Rus hökmdarı Azərbaycanı hücuma keçib. Bunlar kimlərdir? Əvvəli son. Pyotr. Sonunda isə? Sonunda da Zubov. Yekaterina, Zubov hökmdarı. Yekaterina. Və hər ikisi özdə hücuma keçərkən, hər ikisinin özünün bəhanəsi var idi. Rusların bəhanəsi nə idi Pyotr'un dövründə? Rusların bəhanəsi mənim, burada deməli Rus tacirlərinin zərəri görməsi bu üsyandan. Bu idi bəhanə. Yekaterinada da bəhanə o Osmanlı tutur. Yo, Osmanlı istəmir. Osmanlı idi. Qacar idi. Qacar güya ki Gürcüstan ərazisində hücum. Bunların beynəlxalq nüfuzuna zərbə dəyibmiş. Görgəs müqaviləsinə ziddiymiş ona görə. Bunları yadında saxladım. Deməli 18-ci əsrdə yadında saxladım ki, 18-ci əsrin əvvəlləri Pyotr'un Azərbaycanı yürüşünü hardan başlayaq? Yürüşə başlamazdan öncə Azərbaycan dilində verdiyi sənət necə adlandırılır? Mənim manifest verir. Bəli, manifest, düzdür. Xalqa müradiyyat kimi. Doğrudur. Müəllimlər, baxın, bu xarici bir hökmdarın Azərbaycan dilində göndərdiyi ilk sənəd oldu. Bu manifestdə nə deyilirdi? Mənim orada güya özünü elə apardı ki, güya buradakı əhalini yəni himayə eləyir də, kömək eləyəcəkmiş kimi. Amma əslində onun işğalçılıq niyyəti var. Düzdür. Əslində onun işğalçılıq niyyəti var idi. İndi bizə məsələti deyəcək. Məsələti gəl baxaq görək. 1722-ci ildə bunlar işğala başlayırlar. Əlbəttə ki, bunlar şimaldan gəlməlidirlər yoxsa cənubdan? Şimaldan, Dərbənddən. Şimal keçindən gəldilər. Düzdür. Orada yadıma salıram. Birincisi, şimaldan gəlirlərsə, əlbəttə ki, Dərbəndi işğal edəcəklər. Dərbənd nə zaman işğal olunur? İlk hədəf Dərbənd olur. 1722-ci il avqustun 23-də İmam Qulubəy öz vəzifəsində qalmaq üçün Dərbənd qapılarını açarlarına özü təhvil verir. Müəllimlər, burada unutmayaq, 22-ci ildə hardan Həştərxandan gəlmişlər, amma iki yolla deyir ha. Həştərxandan quru və su yolu ilə. Bəli, düzdür, doğru. Manifesti iyunun 15-i göndərirlər, 18-i yola çıxırlar. Həm quru, həm su yolu ilə Həştərxan istiqamətlə gəlir. Düzdür. Burada İmam Qulubəy yadımıza saldıq. Orada bir dənə amma qeyrətli bir qadın vardı. Ruslara nəzərində sual verir. Nə deyir daha doğrusu? Hə, biz deyir ki, işğalçılara çörək satmırıq. Düşmənlərə çörək satmırıq. Doğrudur. Axı, Bakıya çox böyük önəm verirdi. Nəyə görə Bakının işğalında Pyotr öz iştirak etməmişdi? Çünki orada səbəblər var idi. Birincisi o idi ki, demək, Osmanlılar Rusların bu ərazidə möhkəmlənməsini istəmirdilər. İsveçlə müharibə təhlükəsi gözlənilirdi. Bir də ki, Rusların döyüşçüləri çünki azuqə gəmləri var idi. Dənizdə, Xəzər dənizindəki tufan nəticəsində onların bəziləri, əksəriyyəti hətta batmışdı. Ona görə Matyuşkinə tapşırır buranın işğalını və çıxır gedir Pyotr. Düzüm. Ya zəlzələdən, ya vəlvəldən həmişə bizim canımız qutarır bitər. İndi Şəbnəm müəllimə davam edək görək. Şəbnəm müəllimə dedik ki, Dərbənd nə zaman Ruslar tərəfindən işğal olunur? 22-ci il avqustun 23-ü. Bəs Bakı nə zaman işğal oldu? 23-cü il, iyulun 28-i. Elə Bakıdan həmən sonra Rusların işğal elədiyi ərazi? Elə bu. Hara deyin? Salyanet. Bəli, Salyan. Sonra Salyanı bir də keçmişdik. 18-ci əsrdə Salyanı işğal edən kimi 18-ci əsrin ikinci yarısı. Qubalı Hüseyin Ərxan. Bəli, düzdür, Hüseyin Ərxan. Doğrudur. Salyanı da işğal edilər və bir də indi artıq Azərbaycan böyük bir qismi işğal altındadır. İşğalı harada rəsmiləşdirilir, hansı müqavilədə? Peterburq.
723-cü ilin sentyabrın 12-sində, amma bunu səbəb hökmdarı imzalamayıb, onun elçisi İsmail bəy tərəfindən məcbur imzalatdırmışdılar. Düzdür. Onu da Günay bizə deyə bilərmi? Günay, bitir bu müqaviləsinin şərtlərinə görə. Dərmən, o Rusiyanın tutduğu əraziləri Rusiya ilhaq edilir, Dərbənddən Gilana qədər. Rusiya da söz verir ki, Səfəvilərin öz hakimiyyətini qorumaqda ona hərbi yardım göstərməlidir. Düzdür. Bunu mütləq yadda saxlayıram. Xəzər yanı torpaqlar Dərbənddən Gilana qədər. Doğrudur. Müəllimə, bu məsələni bir də yadımda saxlayıram. Orada deyir ki, kimlərə qarşı mübarizədə Səfəvilərə yardım edəcəyini söz vermişdi. Əfqanlara qarşı mübarizə də yoxsa? Bəli, Əfqanlara qarşı doğrudum. O zaman sən bizə deyə bilərsən mi, Gülay? Əfqanlar 1709-cu ilərə keçirdiyi şəhər? Qəndahar mənim, Qəndahar əl keçirdim. Düzdür. Elə Əfqanların hücumu nəticəsində hakimiyyətdən əl çəkmiş hökmdar kimdir? Elə o da 2-ci Təhmasib, 1722-ci. Atası. 2-ci Təhmasibin atası. 2-ci Təhmasibin atası. Hə, Sultan Hüseyin elə özü də. Bəli, Şah Sultan Hüseyin, doğrudur. Sultanlığı yoxdur, sadəcə adı var elə. Adı Sultan olub, ona görə Sultan Hüseyin deyirlər. Şah Sultan Hüseyin 22-ci Əfqanlara görə əl çəkmişdi hakimiyyətdən. Bunu deyən zaman biz sizinlə yanıma düşdü, müəllimlərim. Əfqanların Qəndahara hücuma keçdiyi ildə dünya tarixində baş vermiş döyüş? Qobu dəfə deyil, tüm müəllim desin. Deyin, tüm müəllim? Poltava döyüşü, 1709. Poltava. Bəli, düz, doğrudur. Yəqin yadınızda Şimal müharibəsinin gedişatında. Larqa, Kaqul, daha üzrə hesab edinik. Deməli, bir orada Lesnaya, bir də Poltava döyüşləri var idi. 1708-1709-cu illər ərzində, doğrudur. Bunlar dediyisə keçək bir də Əfsunəmizə. Əfsunəm, harada qalmışdıq? Osmanlıların artıq Azərbaycan, Xəzəryan bölgələr Ruslar tərəfindən işğal olunubdur. Həmin Rusların işğal ərəfəsində kim Osmanlıya məktub yazıb, hansı bölgənin əhalisi? Siz də türksüz, biz də kafirlərin əlinə düşmək istəmirik deyir. Bu İrəvan əhalisi idi. Ərzurum paşasına yazırlar ki, yəni nə durumsuz, siz də türksüz, biz də gəlin bizi qurtarın bunların əlindən. Düzdür. Xanlıqlar dövründə də dəfələrlə deyəcək ki, Osmanlıya müraciət olunub, məsələ indi də Osmanlıya müraciət olundu. Bəs yaxşı, Rusiya və Osmanlı ilk dəfə Azərbaycan uğrunda mübarizəyə nə zaman başlayıblar desəm? İlk dəfə Azərbaycan uğrunda, elə məlumə 18-ci əsrin əvvəli. 20-ci illərində. Bunlar müharibə aparmadan müqavilə imzalanmışdı. Səbəbi nə idi? Çünki Rusiya Şimal müharibəsindən yeni çıxmışdı. Ona görə də yenidən müharibə aparmaq istəmirdi. Buna görə də 1724 İstanbul müqaviləsi imzalanılır. Düzdür. İstanbul istərsə də Peterburq. Hər ikisinin oxşar cəhəti? Azərbaycan ərazisi bölüşdürülür də Rusiya ilə Osmanlılar arasında. Və hər ikisinə görə Ruslara hansı ərazi qalır? Xəzəryanlı bölgələr. Elə buna görə də Xəzəryanlı bölgələrdə özlərini etnik, sosial dayaq yaratmaq məqsədi ilə? Erməniləri köçürürlər bura Ruslar. Bəli, düzdür. Doğrudur. Bunu yadda saxlayaq ki, 1724-də köçürülən ermənilər Xəzəryanlı bölgələrə köçürülüb. Ha. Çünki Rusların əlində sadəcə Xəzəryanlı bölgələr var idi. Bir daha Turaniyə bizə deyə bilərmi? Turaniyə, bu İstanbul müqaviləsinə görə neytral bölgəm, yəni Osmanlıların qoşun saxlaya bilməyəcək. Osmanlı şeydə, adı yadınız. Neydi Allah? Deməyin, adı yadımdan tutulur. Hacı Davudun hakimiyyətdə olduğu ərazi idi. Şirvanda. Bəli, Şirvanda doğrudur. Yadda saxlayırıq ki, burada Osmanlıdan yarım müstəqil xanlıq yaransa da, amma Osmanlı qoşun saxlaya bilməzdi. Yadıma düşdü ki, Azərbaycanda ilk yarım müstəqil xanlıq deməli hansı xanlığıymış? Mənim Şirvan. İlk müstəqil xanlıq hansı xanlığıymış? Şəkil. Bəli, Şəkil doğrudur. Hə, indi nə qaldı? Baxın, İstanbul müqaviləsində. Müəllimə. Bəli, Məsəd. Çox üzr istəyirəm, araya girirəm. Şirvanın yarım müstəqil xanlığının yaraması konkret il olaraq neçənci il götürürük? 1724 İstanbul müqaviləsinin əsasən bir çox qaynaqlarda bu cür. Orada təsdiqlənir, onunla götürürük. Bəli, təsdiqləndiyinə görə. Hə, Turaniyə, nələr qaldı demədiyimiz bir də buradan bizim. 1724-cü ildə Osmanlılar hansı şəhərlərə keçirdi? Mənim Osmanlı Naxçıvana idi, Ordubad idi. Yəni qərb bölgələrin, Azərbaycan qərb şəhərləri. Bir də şey cənub hissəsindən də Xoyna Mərənd idi. Mərənd, sonra Marağanda ilə keçirib bunu da yadınıza saxlayın. Marağan. Bir dənə Təbrizi tuta bilməmişdi. Onu da Təbrizi də 1725-ci ildə tutdu. Onda Yeltun müəllimizə deyə bilərmi? Yeltun müəllim. Məsəl üçün 1514-1725 hər ikisini birləşdirən cəhət?
Təbrizin tutulması Osmanlılar 1585-ci ildə Osmanlı hansı döyüşdən sonra Təbrizi işğal edir? Sufyan döyüşündən sonra. Bəli, Sufyan döyüşü, doğrudur. Sonra hansı şəhərin ələ keçirilməsində? 85. Bəs yaxşı, hansı şəhərin ələ keçirilməsində İstanbulda böyük bir atəşfəşanlıqla qeyd edirlər? Ərdəbil. Bəs Ruslar hansı şəhərin ələ keçirilməsində atəşfəşanlıqla qeyd edir? 23-də Bakının. Bəli, Bakı doğrudur. Əvvəllər deyirdik, çıxarılmışdı, indi yenidən əlavə olunub bir daha. Bəs nəyə görə Ərdəbilin ələ keçirilməsi böyük bir atəşfəşanlıqla qeyd olunur? Çünki ata-baba mülkləridir. Bəli, həm birincisi xəritədə, yəni müqavilədə verilməmiş ərazidir. Həm də Səfəvilər düşmənlərinin ata-baba yurdu, yəni bir növ onlar üzərində sanki mənəvi bir üstünlükdə qazandılar. Ona görə. Hə, bunları dedik, indi keçək. Bir daha artıq Nabur müqaviləsi çıxarılıbdı. Sərhədləri müəyyənləşdirən müqavilə. Orada Cavad, Salyan, Quba, Təncə, onlar da yoxdur, elə mi? Xeyr, yoxdur. 8-ci sinifdə sadəcə nə qeyd olunur? Deyilir ki, yəni, bu ərazilər Osmanlı və Ruslar arasında kisəyə bölüşdürüldü. Amma hər ehtimala qarşı bir yadımda saxlayıram ki, Ruslar və Osmanlı arasındakı sərhədləri müəyyənləşdirən müqavilə? Nabur sülh 1727. Düzdür. Bir də keçək, Ləmanımızla davam edək, görək. Dünya tarixində də bilet nə idi? İndi çıxarılıb o, yoxsa yox? Hansı, nə deyirsiniz? Bilet nə 1960-da idi, səfirəmdən. Hə, indi adı çıxarılıb özü qalıb. 1960-cı ildə müqaviləmiz alınıb. Heç sərhədlər olması haqqında da yazmırlar. Sadəcə deyir ki, vəziyyəti müəyyən qədər layihələşdirmək üçün, vəziyyət toparlamaq üçün Fransa kralı imzalayır. Ləman müəllimə bizə nə edəcək? Ləman, bax, Osmanlı artıq demək olar ki, Azərbaycan kisəyə bölünübdür. Ruslar hansı bölgələrlə bağlı reyestr hazırlayır? Pyotr hansı bölgələrlə bağlı reyestr hazırlamaq qərarına gəldi? Abşeron, Bakı Abşeronda, belə Abşeron neft quyuları haqqında. Bəli, düzdür, nefti torpaqların reyestrini hazırladı, bu bir. Bəs yaxşı, burada bir də necə bir şəhər saldırmaq istəyirdi? Kürün mənsəbində Sankt-Peterburqa oxşar bənzər bir şəhər tikmək istəyirdi. Amma o da yarımçıq qalır, yəni plan həyata keçirilmir. Var, deyirəm, şəhər salardılar. Onlardan yaxşı yadigar bir şey qalardı. Bəs nə üçün Bəs nə üçün Ruslar burada uzun müddət qalmadılar? Çünki Pyotr ölür, həm də burada ordu saxlamaq, yəni məsrəfli idi da, xərc tələb eləyirdi. Ona görə də qismən yəni az-az gedirlər, birdən-birə getmirlər, Osmanlı buranı işğal etməsin deyə. Onlar burada istədikləri, bəli istədikləri o nazı neyməti tapa bilmədilər. Ona görə qismən yavaş-yavaş tərk etməyə başlamışdılar. Mən əmşədən deyirəm, yaz əzələdən, yav əlvələdən ölümdən Azərbaycan xilas olur. 1357-1725-ci illəri birləşdirən cəhət? Bəli, məlumə, burada da ölmüşdü, Canı bəy ölmüşdü. Çıxdı, getdilər. Düzdür. Bəs yaxşı, 12-ci əsrdə kim öldü Azərbaycanın xarici qoşunları çıxarıldı? Neçənci əsr? 12-ci əsrdə. 12. 1100. 1125. 1125-də. Hə, burada da 1125. Bilirsən, 1125. 4-cü David, hamı bildiniz bu. Gürcü çağırır. 4-cü Davidə odur, Gürcü qoşunları Azərbaycanı. Bəli, Dimitri Azərbaycanı tərk eləmiş, doğrudur. Nələr öyrəndik? Öyrəndik ki, Ruslar Azərbaycanı möhkəmləni bilməyib 18-ci əsr boyu. Bir də bu, bax, 1725-dən 1796-cı ildə hücuma keçən kim idi? 1725, bir də? 96-da hücuma keçən Rus çarı kimdir? 1796 Rus çarı. Ne bir o deyim? Yekaterina. Yekaterina, bəli. İkisi də öldü getdi, Azərbaycanı işğal edə bilməyiblər. Xalqın rəhbərinə qovuşmuşdular. İndi Əsmər bizə deyəcək nəyi? Əsmər, Osmanlı da Azərbaycanı işğal eləmişdi. Bildik ki, Azərbaycan böyük bir qismi bunların tabeliyyə altındaydı. Birinci növbədə yadıma hansı ərazini salım? Rusların, Osmanlı dedi ki, müqaviləyə görə qoşun saxlaya bilməyəcəyi ərazi hansı ərazi idi? Əməm Şirvan. Deməli, hansı ərazi xüsusi statusa malik imiş? Şirvan ərazisi. Kürdən şimaldakı torpaqlar. Kürdən şimaldakı, bəli. Torpaqlar xüsusi statusa malik oldu. Bir də bunlara xidmətlə sədaqət edən yerli bəylər var idi axı. Onlara sərfinə çəkmək üçün onlara hansı torpaqlar paylanılırdı? Hə, onlara paylanılırdı.
divan ve xas torpaqlarını müdövlət torpaqları adının altında birləşdirmişdi. Onlar da dəstəkləyənlərə bu torpaqlar bəylik və ağalıq adı altında paylanılırdı. Düzdür. İstər 16-cı əsrin sonları olsun, istərsə də bax burada 8-ci əsrdə olsun. Osmanlı keçirdiyi oxşar islahat? 16-cı əsrin sonu siyahı almadı. Bəli, düzdür, siyahı alma. Bunlar hər ikisi hesabını iş görən adamlardır. Siyahı alıb o cür əhalidən vergi toplayıblar. Bu da yeni məlumatı yadda saxlayırıq. Hər ikisində siyahı alma tətbiq olunur. Osmanlı Azərbaycanda iqtisadi münasibətlərdə, aqrar münasibətlərdə ciddi dəyişiklik etdi. Ciddi dəyişiklik, aqrar münasibətlərdə də dəyişiklik eləyə bilmədilər. Belə çəki, ölçü, pul vahidi eyni idi səfərlərində. Düzdür. Çünki feodalizm dövründə idi, ona görə bir-birinə fərqlənmirdi elə ciddi formada. Bəs yaxşı, biz burada müqatiyə deyilən sözü öyrəndik. Müqatiyə nə deməkdir? Yəni, müqatiyə deyir ki, kəsmək mənasındadır. Yəni, pul ödəyir, iltizam kimi bir şey. İltizam kimi bir şey, hə. Yəni, nə? Bax, ər hansısa bir bölgəniz, dalım sən Cəlilabad bölgəsinin vergi toplanmasının işini müqatiyə götürdün, iltizama götürdün. Getdin dövlətə, 100 min manat verdin, gəldin, cəmatın qanını sordun, 500 manat, 500 min manat çıxartdın buradan. Çünki sən o bölgənin vergi toplanmasını müqatiyyə götürmüşdün, icariyə götürmüşdün. Müqatiyyə, icariyə, iltizam bunlar deyə bilərik, yeni sözə nəvəz edə bilərik. Bəs yaxşı, Osmanlıya qarşı, ümumiyyətlə Azərbaycan bildik üsyankar ruhludur, işğalçılarla barışmayıb da. Nə zaman Ruslara və Osmanlıya qarşı üsyanlar baş verir? Deməli, 1724-də Ruslara qarşıdır, 27-də isə Osmanlıya qarşıdır. Düzdür. Onda bizə Məsəd deyəcək. Məsəd, bəs orada Ruslara qarşı Hüseyinə başlıq edən qadın vardı. Bu kim idi? O, mənimə Fatimə Sultan idi, yoxsa öməkdir. Fatimə xanım. Bəs bir də keçmiş deyəcək, yəni Azərbaycanda 1898-ci ildə Hüseyin qaldıran qadın kim idi? Tahirə. Yox, 98-də Zeynəb Paşa. Bir daha deyək, 1898-ci ildə Zeynəb Paşa, 1848-52 Babilər hərəkatında isə Zərintaş və ya Tahirə. Bax, bunlar üsyançılarımızdır. Tahirə, hə, oradaydı 1908-də. İndi keçək bir də paragraf 37. Azərbaycan torpaqlarının azad edilməsi. Mənimlə Romadan da təkrar vermişdim, elə cəmi 1-2 səhv edirdim ki, qorulan qoşunlandır. Nə olsa təkrar edək. Baxın, artıq səfərləri bitirdik. Bir, nə vaxt başlamışdıq biz? Yanvarın 6-sında. Artıq fevralın 8-idir. Qoçaq. Mən dedim ki, ümumi tarixə keçəcəyik indi bugündən. Bəli, gələn dərsimizdə sizə ümumi tarixdən erkən orta əsr Türk dövlətlərini verəcəm. Ümumi bir dəfə təkrar verməyəcəm. Niyə? Çünki artıq təkrarı çatdırıqda olsa, təkrar edəcək bu hissələri. Bir dəfə də vaxt itirməyək. Keçək, 37-ci paragraf. Harada qalmışdıq? Bu Aygünə suallarımı verim. Aygün, biz dediyik, Əfqanlar 1709-cu ildə hücuma keçib ələ keçirdiyi şəhər? Qəndahar. Bəs Əfqanların hücumu nəticəsində hakimiyyətdən əl çəkmiş hökmdar? Sultan Hüseyin. Əfqanları qovduğuna görə mövqeyi möhkəmlənən şəxs kim olmuşdu? Nadir xan. Bəli, Nadir xan. Məsələn, Nadir xan nə zaman döyüşəcək orduya komandanı təyin olunur? Qoşun başçısı təyin olunur? Məsəd, hara getdim? Uşaqların dalınca getdi Məsəd. De görüm Şəbnəm. 1726-cı ilə. Bəli, düzdüm. 835-ci ildə Ərəb ordusunda komandanın təyin olunan kim idi? Afşin. Doğrudur. İndi keçək nəyə? Buradan bildik ki, Nadirin ilk qələbə xəbəri haradan gəldi? Deməmə, hara idi? Əfqanları qovmuşdu. Bəli, Əfqanları Herəfdən qovmuşdu. Tez bir zamanda da xarici Osmanlıya qarşı bəli, mübarizə aparır. Burada 1730-cu ildə bir də Marağanan sad etməsi var. Düz onları sevdi, yoxdur, bu sinif kitablarında qeyd olunur. 30-cu ildə Marağanı azad eləmişdir. Bəs yaxşı, nəyə görə bir daha Xorasana geri qayıdır? 30-cu ildə. Nə?
qiyam baş verir, onun hakimiyyətinə qarşı qiyam baş verir. Ona görə Osmanlılarla mübarizə aparır, bir çox əraziləri hansı ki Həmədan, Kirmanşah, Təbriz, Ərdəbil tutur, geri qaytarır. Sadəcə onlara Həmədanda baş verən ixtişaşlar var, geri qaytmaq məcburiyyətində olur. İkinci Təhmasib də sarsılmış qüdrətini bərpa etmək üçün 31-ci ildə Osmanlılarla müharibə başlayır. Təbii ki, burada da məğlub olub Nadir xan işğaldan azad etdiyi torpaqlar yenidən itirir. Buna görə Kirmanşah müqaviləsini bağlamağa məcbur olur. Bəli, doğrudur. Kirmanşah, bir də Türkmənçay müqaviləsi. Hər ikisini birləşdirən cəhət desəm? Kirmanşah, Türkmənçay. Bəli. Bir saniyə dinlə. Görün, hər ikisinə görə sərhəd rolunu. Sərhəd, Araz çay sərhəd rolu. Bəli, düzdür, Araz çay sərhəd rolunu oynamış, doğrudur. Bunu mütləq yadda saxlayaq. Hər ikisinin Araz çay sərhəd rolunu oynadı. Bir də Kirmanşah müqaviləsi harada imzalanmışdı? Cənub Azərbaycanın Kirmanşah əyalətində. Sən bilirsən, bizim Kirmanşah əyalətini imzalamış digər bir müqaviləmiz də var. Bu hansı müqavilədir? Qəsr-Şirin. Bilirsiniz ki, Qəsr-Şirin də Kirmanşah əyalətində yerləşən ərazidir. İndi Günay bizə deyəcək, Günay, nə öyrəndik burdan Kirmanşah müqaviləsini kim imzaladı? Günay səsi gəlmir yoxsa? İkinci Təhmasiblə Osmanlı. Bəli, ikinci Təhmasib, düzdür. Bəs ikinci Təhmasib hansı döyüşdə məğlub olub Kirmanşah müqaviləsini imzalamışdı? 1731-ci ildə Həmədan döyüşündə məğlub olub. Yadında da biz demişdik, 9-cu əsrdə baş vermiş Həmədan döyüşləri kimlər arasında baş vermişdi? Bəli, mənim o Xürrəmlərdə olubdu Həmədan döyüşü. Düzdür. 830-833-cü illər ərzində. Sonra yenə var idi. 12-ci əsrdə baş vermiş Xürrəmlər, öncə Həmədan döyüşləri kimlər arasında olub? 1194-cü ildə Xarəzmşahlarla Elbənizlər arasında. Elə 1190-cı ildə. 1190-cı ildə İraq Səlcük Sultanının toğrulundan, 3-cü toğrulundan Qızlarslan, sonra düzdür doğrudur Xarəzmşahlarla Əbu Bəkir, yəni Atabəylər arasında baş vermişdi. Bu Həmədan döyüşündə bildik 731-ci ili. Sonra keçək bir də Kirmanşah müqaviləsinin şərtlərinə görə Arazdan şimaldakı torpaqlar kimlərə verilir? Arazdan şimaldakı torpaqlar Osmanlılara verilir. Düzdür. Amma o Araz çay sərhədi olur. Bir də Kirmanşahdır, Həmədandır. Onlar da səfərlərə qaytarılır. Düzdür. İndi mən sizə bir daha belə bir sual versəm. Baxın, əslində bu müqavilə kim tərəfindən tanınmadı? Ləğv olundu? Nadir şah tərəfindən tanınmadı. Ona görə müqavilənin şərtlərinə görə Osmanlı bu Kirmanşah Həmədanı geri qaytarmamışdı. Əfsunə, bəs Kirmanşah müqaviləsindən sonra yenidən nə vaxt Nadir xan Kirmanşah Həmədanı azad edir? 32-ci ildə. Sonlarında. 1932-ci ilin sonlarında. Deməli, Nadirin, daha doğrusu Nadir hansı müqaviləni tanımaqdan imtina etdi? Kirmanşah müqaviləsi. Nadirin özünü bağladığı hansı müqavilə tanınmır? Bağdat müqaviləsi 1733, 1. Mahmud tərəfindən tanınmır. Doğru, bəs müqaviləni niyə tanımamışdı Mahmud? Çünki Bağdat hakimi bağlamışdı müqaviləni Osmanlının adından ona görə. Bəli, düzdür. Bağdat hakimi, özdə müqavilənin şərtlərində nə deyilirdi? Osmanlı son 10 ildə işğal etdiyi Azərbaycan torpaqlarından çıxmalıydı. Bəli, düzdür, doğrudur. Bunu da yadda saxlayırıq. Sonra birdən də dedik ki, biz ikinci Təhmasibin özünü tanımadığı müqavilə hansı müqavilə oldu? Bu da Peterburq 1723-cü ildə. Bunu da onun əvəzinə İsmail bəy deyəsən bağlamışdı ona görə. Doğrudur. İndi Turanə bizə deyəcək. Turanə 1732-ci ildə iki müqavilə keçdi. Biri Kirmanşah, digəri isə? 32-də bir də Rəşid müqaviləsi müəllim. Bəli, düzdür, Rəşid müqaviləsi. Rəşid müqaviləsində kimlərə əbədi dost olacağımıza söz verdik? Məlim, Ruslarla Azərbaycan əbədi dost olacağına söz vermişdi. 1621-ci ildə də əbədi dostluq ingilislərlə səfəvlər arasında. Bəli, düzdür, oxudum. Bir də, bax, bu Rəşid müqaviləsinə görə səfəvlərə hansı ərazilər geri qaytarılır? Məlim, səfəvlərə Xəzəryani bölgələrdə, Kürdən cənubda olan Xəzəryani bölgələr, Kürdən şimalda olanlar artıq Rusların əlində olacaqdır. Kürdən cənubdakı torpaqlar hansı şərtlə qaytarıldı Xəzəryani torpaqlar? Məlim, Kürdən cənubdakı torpaqlar ticarət 17-ci ildə, bir də 67-də olan ticarət nə idi? Gömrüsüz ticarətə görə.
Yaxşı, bir də. Kimləri bura buraxmayacaqlarını söz verdilər? Osmanlıları. Bəli, düzdür. İndi bizə Elton müəllim deyəcək. Elton müəllim, bəs Terekdən cənubdakı torpaqlar hansı müqaviləyə görə Azərbaycana qaytarılır? 35 Gəncə mart ayında imzalanmış. 35-ci ildə Gəncə müqaviləsi hansı hökmdarın, Səfəvi hökmdarın dövründə imzalanıbdır? Bu, bunda Səfəvi hökmdarı deyil də axı. Bunun adını Nadir idarə edirdi. 3-cü Abbas idi. Kimin adından? 3-cü Abbas. Bəli, 3-cü Abbas. Müəllimlər, burada çaşdım yaxud. 3-cü Abbasın fəaliyyətinə aiddir. Yəni, köçağaydı bu. Nə iş görəcək? Bəli. Sadəcə onun hakimiyyət dövrünə aiddir. Bax, bu 35-ci il Gəncə müqaviləsi. Bunu yadda saxlayırıq. Nadir deməli, kimin naibi səltənəsi idi? Kimin adından dövləti idarə edir? 3-cü Abbasın. Bəs Şəmsəddin Ürdənizi kimin adından dövləti idarə edir? Arslan Şahın. Doğru, Arslan Şahın. Doğru, düzdür. Bu cür şəxsləri deyəcəyik. Məsələn, Əmir Çoban kimin adından dövləti idarə etmişdi? Əmir Çoban, Əbu Səid. Düzdür. Bir də Səfəvilər Osmanlı mövzusunda keçəcək ki, hökmdarların, az yaşlı hökmdarların, analarının dövləti idarə etməlidir. Validə sultanlarının işə qarışması daxili səbəblərdir. Dövlətin zəifləməsinin səbəblərindən biridir. Doğrudur. Keçək yenidən dərsimizdə. Burada nələrdən danışdıq? 700. Bağdat hadisələrini. Biz nə demişdik? 1394-cü ildə hansı döyüş baş verir? Tarixdə. Bağdat döyüşü, Qara Yusif ilə Teymur. Sultan Əhməd Qara Yusif Teymur arasında bu Teymurlar qalib gəlmişdi. Düzdür. 18-ci əsrdə Bağdat döyüşü kimlər arasında baş veribdi? 18-ci əsrdə 1733-cü ildə baş vermişdi Bağdat döyüşü. Burada kim idi? Bağdat hakimi ilə. Osmanlı idi, bir də Səfəvilər. Bəli, Osmanlı. Bağdat yəni Bağdat hakimi ilə Nadir xan arasında baş vermiş döyüş. Nadir də, bəli. Rəmam, sizə deyə bilərsəmi, Osmanlı, Nadirin hakimiyyətini tanımayıb da Osmanlıya tabi olmaqda israr etmək istəyən, israr eləyənlər kimləri idi? Burada tayfalar var idi. Ziyadoğlu, ondan sonra Kəbirli. Bəylərbəyi. 1734-cü ildə Nadirin yandırdığı şəhər? Nadirin yandırdığı şəhər Şamaxı idi da. Asuq şəhərini saldırır. Bəli, elə Şamaxı. O Şamaxı əhalisi. Həmin vaxtı Şamaxı. Nə idi? Sualı tam başa düşmədim. Bayaq sual nə idi? Nadirə tabi olmaq istəməyib, Osmanlıya tabi olmaq istədiyini, Osmanlıya tabi olmaqda israr edən şəhər. Hə, mən elə bildim ki, ona hakimiyyətə gələndə qarşı çıxanlar deyirsiniz. Yox, yox. Baxın, 1734-cü ildə Nadir bura hücuma keçən zaman Ləman, kim idi idarə edən Şamaxını? Şamaxını idarə edirdi İbrahim. Qaz Qumuqlu Surxay xan. İbrahim xan. Hacı Davudu deyil əvəz eləmişdilər. Niyə Hacı Davudu Surxay xandan əvəz eləmişdilər? Çünki orada deməli Surxay xan artıq necə deyim, səlahiyyətlərini aşırdı. Bəli, Surxay. Hacı Davud səlahiyyətlərini aşmışdı buna görə. Bunu da cəzalandırmaq üçün Qazqımıqı Surxay xanı gətirib hakimiyyətə qoymuşdular. Düzdür. 34-cü ildə də şəhər tabi olmaq istəmir, Surxay xan tabi olmaq istəmir Nadirə. Nadirə gözünə dönüm, şəhəri yandırır. Ki, əvvəlkilərdə bir abituriyentim vardı, deyir, ay müəllim, şəhər niyə yandırır? Cəmaat yandırar da, cəmaat deyil, ona etiraz edibdir. Torpaq niyə yandırır ki? Hə, 34-cü ildə Şamaxı deməli yandırıldı. Bəs yaxşı, Persopo kim tərəfindən yandırılıb? İskəndər. Görən müəllim, Balakəni kim yandırıb? Bu da yadımızdadır mı? Balakəni... Ruslar deyirdi. Bəli, Ruslardan kim idi? Bəli, Qulyakov idi. Qulyakov. Düzdür, Qulyakov. İndi Əsmərlə davam edək. Əsmər, sən bizə nə edirsən buradan? Nələr qaldı demədiniz? Bir belə baxım, görmün. Hə, keçək. Bir, Osmanlıların Azərbaycanda baş dayaq nöqtəsi olan şəhər hansı şəhər idi? Dayaq nöqtəsi olan şəhər Gəncə. Gəncə idi da. Bəli, Gəncə şəhəriymiş, doğrudur. Bəs yaxşı, Osmanlı Azərbaycanın hansı məğlubiyyətdən sonra çıxmağa məcbur olur? Osmanlı Azərbaycanına deməli 1735-ci ildə olan döyüşdən sonra çıxmağa məcbur olurlar. Tamamilə tərk edirlər o qədər. Hansı döyüşüydü bu döyüş? Gəncə döyüşüydü. İrəvan yaxınlığındaydı.
Adda neydi? Yo, mənim üç kilsə şimal şərqində. Üç kilsə və ya üç məcin döyüşüymüş adda. Bax, həmin döyüşü soruşurdum. Deməli, üç məcin döyüşü, bunu bildik ki, sən demə, Osmanlılar Azərbaycanı tərk elədi. Elə 35-ci ildə Gəncə müqaviləsini Azərbaycanı tərk edənlər kimlər olub? Amalar da ruslar idi, mən. Terekdən tərəfdəki torpaqları tamamilə tərk edirlər bizə. Bəli, düzdür. Aslında bunun bəzi səbəbləri var idi. Bilirdilər ki, nadir Osmanlı Azərbaycandan çıxardacaq. Və bu, artıq Piotr olub getmişdi. Bu bölgələri əldə saxlamaq çətin idi. Ona görə bu ərazilərdən çıxdılar ki, Osmanlı da onsuda qovacaqdı. Osmanlı da burada möhkəmlənəsi deyil. Vaxt gəlib yenidən hücuma keçərik biz bu ərazilərə. Demək olar ki, biz bildik ki, Səfəvi hökmdarlarından keçmiş Səfəvi sərhədlərini bərpa eləmiş ilk hökmdar kim oldu? Yəni düşmənlər Azərbaycanı qovub çıxartmış. Şah Abbas idi da. Düzdür. Birinci Şah Abbas. Doğrudur. 18-ci əsrin əvvəllərində yeni xarici düşmənləri Azərbaycanı qovub çıxardan kim oldu? Hansı sərkərdə? Bu da Nadir xan oldu. Düzdür. Bax, buna görə hər ikisini oxşar cəhət edirlər. İstər Gəncə, istər Rəşd, Rəşd müqaviləsi, bu ikisini birləşdirən cəhət? Rusiya ilə səfərlərin arasında olmasıydı. Bir, ikincisi? Çox siyasətçi idilər. Həmişə iqtisadiyyatı düşünüblər, həmişə ticarəti düşünüblər. Hə, Rəşdə də var idi, mənim imtiyazlar almaları. Burada da var idi imtiyaz almaları. Bəli, düzdüm. Yəni, bir sözlə, hər birində aşağı fazil gömrük rüsumu əldə eləmişdilər. Doğrudur. Keçək bir də Şərqin sonuncu Fatihi. Nadir Şah Əfşar İmperiyasına. Aygün deyəcək bizə, Əfşarları Xorasan sərhədlərini köçürdən hökmdar kim oldu? Abbas. Düzdür. Bu sülaləndə, bu dedi Tayfanın məşhur nümayəndəsi kimdir? Nadir Xan Əfşardır. Ki, nə zaman özünü şah elan eləyir? 1736-cı ilin martında. Hansı qurultayda? Mənim Moğan qurultayı su qovşanda. Söz vaxtına çəkir. 1736, bax elə indi də Novruz qabağı. 1736-cı ildə Nadirxan, 1796-cı ildə yenə də Muğanda mart ayında özünü hökmdar elan edən kim olub? Ağa Məhəmməd Şah Xan. Bəli, Xan Qacar özünü şah elan elədi, doğrudur. Ramazan bayramı ərəfəsində deyir ki, özünü hökmdar elan etmişdi. Bunu yada saxlayırıq ki, Muğan qurultayı 1206-cı ildə onun qurultayı, hər ikisini birləşdirən cəhət? Yeni dövlətin yaranması. Bəli, düzdür. Baxın, müəllimlər, orada qara qorumu demədim, ha. Onu dedim. Çünki onunda yeni dövlət yaradılıbdır, onun qurultayında. Bəs yaxşı, Nadirin hakimiyyətini istəməyənlər vardı. Bunlar kimlər idi? Mənim bunlar, deməli, Cavanşir, Qarabağdan 33-lər, Kəbirli tayfası idi, Gəncədə də Ziyadoğlular idi. Düzdür, onların aqibəti necə olur? Mənim onları deyir ki, sürgün eləyir Xorasana. Düzdür. Əvvəl 8-ci sinif Azərbaycan tarixində belə bir mənbədə məlumat yazılardı ki, bütün tayfaları köçübdü bir tayfadan başqa. Kim idi adam? O da... Kim idi? Deyə bilərsiniz, müəllimlər. Bəli, Ziyadoğlu tayfası. Müəllim, Ziyadoğlular köçürmədi. Çünki Ziyadoğlular savadlı tayfa idi, yəni din, elm xadimləri idi ona görə. Deyirdi ki, köhnə bir ocaq, qədim bir dudman olduğuna görə mən sizləri köçürtmürəm. Sadəcə mallarını, mülklərini müsadirə etməklə əllərindən kifayətlənmişdi. Bəli, bir tərəfdən də Ziyadoğlular savadlı tayfalar idi ona görə. Onları köçürməyə ehtiyat elədi. Bunları bildik. Xorasanın sürgün olanları dedik. İndi bizdə bir də Aygün nə deyəcək? Aygün, bəs yaxşı, Qarabağ bəlirbəliyə etiraz eləmişdi. Bir də onu cəzalandırmaq üçün. Onun tərkibindəki o sultanlıqları kimə verdi? Bəli, mənim. O, Qazax Şəmşətil borçalını gürcülərə verir. Bu da mənim onu Düzdür, idarə. Amma bir şey deyim, ha, gürcülər də onsuz da buna tabi idi. Sadəcə onun idarəçiliyini vermişdi. Daha bilmirdi ki, sonradan gürcülər buranı iddia eləyəcəklər. Bəs ona, Qarabağa tabi olan məlikliklər kimə tabi etdi? Elə Şahın özünə. Düzdür. Şah birbaşa özünə tabi etmişdi. Məsələdə bizə deyəcək nəyi buradan? Nadir Şah bildim ki, mərkəzləşmiş dövlət yaradıbdır. Bu mərkəzləşmiş dövlət üçün hansı vəzifələr ləğv eləyibdir? Baş vəzir sədrəzəm. Düzdür. Baş vəzir və dərslər də yüklənməyə qoymuşum buradan. Səsim normal gəlirmi? Bəli, müəllimə gəlir. Hə. Nələr qaldı demədiyimiz? Deməli, baş vəzir və sədrəzin vəzifələri ləğv elədi. Bir də ən yüksək vəzifələri hansı adamları gətirmişdi adətən? Özünə yaxın, sadiq adamları. Düzsüz, orada hamı etiraz edir. Hamı da elədi də. Hakimiyyətə gələn kimi ən yüksək vəzifələrə
hər zaman özlərinə sadiq şəxsləri yerləşdirirlər. Məsələn, biz bunu bir dəfə siz harda görmüşük? Eldəniz, Şəmsəddin Eldəniz oğlu. Mənim da var idi, sanki mənim. Oğlu, deməli, Məhəmməd Cavan Pəhləvanın hacib vəzifəsində. Pəhləvanda da var idi. Qızlarslanı, sonra, bəli, Məhəmməd Cavan Pəhləvanda da var idi, öz adamlarını yerləşdirir. Hulaki xanda da var idi, Monqol mənşəli tayfaları yerləşdirir. Keçək bir də. Məsələn, bizə deyəcək nəyi? Nadir xan Əfşardır, Nadir xan Əfşar imperiyasının paytaxtı? O, Məşəd şəhəri. Düzdür. Şəbnəm, dövlət Əfşar imperiyası neçə? Bəylər bəylikdən ibarət idi. 3 bəylər bəylik. Səbəblər dövründə 14 bəylər bəylik ləv olunmuş. Bəli, düzdür. Doğrudur, 3 bəylər bəylikdən. Deməli, Nadir xanla biz, Nadir şahla Abbas Əfşar cəhət elədik, bir dənə göstər. Azərbaycan bəylər bəylik yaratması. Bəli, Vadi Azərbaycan bələrbəli, doğrudur. Buyur, Turanə. Məlim, bəs Əcəm İraqı var idi, mərkəzi Həmədan idi. Həmin bələrbəliyi sayılmırdı o. Çünki biri Məşəd idi, Xorasan idi, Məşəd mərkəzi idi. Azərbaycan idi, Təbriz idi mərkəzi. Fars idi, Şiraz idi mərkəzi. Bir də Əcəm İraqı var idi, Həmədan mərkəzi olan. Yox. Onu götürmürəm. Əyalət yoxsa... deyirdi, əyalət. Üç bələrbəli, dörd əyalətdən ibarətdir. 3 bəylər bəliyi 4 əyalətdən ibarət olub. Bəlkə sən orada əyaləti deyirsən. Hə, bir də Azərbaycan bəylər bəliyi. Şəbnəm, Azərbaycan bəylər bəliyinin hakimi kim idi? İbrahim bəy. Biz İbrahim hansı döyüşdür? Nə zaman öldürülür? Birinci San Mirzən. Yox, əsəf Allah. Deməli, o Zərbalçın üsyan zamanı 38-ci ildə. Bəli, doğru. Sonra keçək bir də nələr qaldı burdan? Nadirin daxili siyasəti. Onda Günay bizə deyəcək. Günay, gəl baxaq görək. Nadirin daxili siyasətinin səfəvlərdən fərqli cəhəti? Daxili siyasətində mənim. O elə bir ki, o feodallara vermək istədiyi pulla verir də, torpaqla vermədi. Deyirdi ki, biz teokratik dövlət, dini dövlət deyirik. Ona görə ilk növbədə kimlərin əlindən mallı mülkünü müsadirə edək, torpaqları müsadirə edək? Ruhanilərin əlindən. Torpaqları müsadirə elədi. Bir. Düzdür. Sonra bir də nə dedin orada? Dedin ki, maaşı artıq pulla ödəməyə başladı. Görün, müəllimlər, bu kimlə oxşar cəhətdir? Mənim o, Əlaəddin Hilçi ilə oxşar cəhətdir. Bəli, əvvələr Əlaəddin Hilçi deyirdi, indi Hələç deyirik. Əlaəddin Hələç ilə oxşar cəhətdir bu. Bir də bir məsələ qaldı. Əfsunə, Əkbər Şahla oxşar cəhəti nədir? Oxşar cəhəti nədir? Vergiləri pulla almağı. Bəli, düzdür. Vergilər pulla. Əfsunə xanım, səsim yox olur. Çıxım, yenidən girim. Bəli. Bəli. Pulla, bu məsələni də dedik. Hə, indi bir şey var. Turanəm, öyrəndik ki, Nadir xanın dövründə nəyə görə təsərrüfat, kənd təsərrüfatı tənəzzül uğrayır? Məlim, çünki o kəndliləri artıq döyüşə çağırır da, yəni döyüşdə kəndlilərin də, rəiyyətin də iştirak etməyini sağlayır. Hərbi silahat keçirdir. Rəiyyətin, orduya çağırılması. Biz burada zəmburək deyilən bir şey öyrəndik. Zəmburək nədir? Bəli, məlim, zəmburək şey idi də, artilleriya, nədir, silah sursaq belə deyil. Bəli, düz, doğrudur. Silah, dəvələrin üstünə... Hətta bu dənizdə Xəzərin... Xəzər dənizində donanma yaratmaq istəyir. Xəzərdə ilk ticarəti, salarilər dövləti, ticarət gəmilərinin salarilər dövləti, yəni düzə qurmuşdu da, yəni çalışdı. Bu da ilk donanma yaratmaq istəyir, lakin yarada bilmir də. Hə, indi orada Yurtum əlimizə deyəcək. Bax, Xəzər dənizində donanma yaratmaq üçün 3 Avropa ölkəsindən danışıqlar aparmış ki, bunlar hansılar idi? Hollandiyadır, Rusiyadır, İngiltərə. Düzdür. Bu üç dövlətlə danışıqlar apardı. Gəmçilik zavodu aşmağa təşəbbüs göstərdi. Bəs niyə alınmadı Xəzər dənizində donanma fikri? Çünki, deyəsən, o müharibə edirdi. Osmanlı ilə müharibə təhlükəsi. Osmanlı ilə müharibə, doğrudur. Bir məsələ var. Deyirdi ki, ikinci İsmail və Nadir Şahı birləşdirən cəhət? Süni şiə məsələləri bir şey yumşatmağa çalışmaqlar. Bəli, düzdür. İxtilaf ayrılığına qarşı. Bu da Əhməd və Ağa. Əhməd bəy Ağaoğlu'nun əsərində İran və İnqilab deyəsən. İran və İnqilab əsərində, doğrudur. Bu haqda məlumat yazmışdılar. Düzdür. Sonra keçək bir də bir məsələ var idi. Nə deyəsidim? Nadir xanla bağlı. Ebi, yox, yadımdan çıxdı. Hə, Nadir xan, müəllimlər.
Sizin 8-ci sinif ümumi tarixdən oxuyarsınız Nadirxan ümumi tarixdən. Düz o bizim proqramımızda yoxdur. Amma orada Nadirxan haqqında daha geniş ətraflı məlumat veriblər. Bilirsiniz ki, Nadirxan Moğolla müharibəsi zamanı Kuhinur almazını, bəzi qaynaqlarda 3 almaz, bəzilərində 1 almaz deyilir, gətirilir. Çəhra rəngli, hal-hazırda Yelizavetanın tacını bəzəyən almazdır bu. Eyni zamanda onun tacı da hal-hazırda Topkapı Sarayında saxlanılır. Nadir xan haqqında, Nadir şah haqqında geniş məlumatlar veribdir. Bir də 1746-cı ildə bu illəri olimpiyadaya düşmüşdü. 46-cı ildə Osmanlı ilə müqaviləsi var ki, Nəcəf şəhərini Osmanlıdan alıbdır. 8-ci sinif ümumi tarixdir. Proqramımızda yoxdur, sadəcə olaraq bir ümumi dünya görüşümüz üçün, Nadir şah Əfşar imperiyası haqqında daha ətraflı məlumatımız üçün vacibdir. Keçək Nadir şahın hərbi silahları. Bunları dediyi kimdə qalmışdı? Ertuğ müəllimdə. Hə, Ertuğ müəllim, bir də bir məsələ var. Biz demişdik bayaqlar, Səfəvi dövləti necə dövlət idi siyasi quruluşuna görə? Teokratik. Bəs yaxşı, Nadir şah Əfşar imperiyası isə? Teokratik. Nadir Şah Əfşar imperiyası isə dünyəvi dövləti idi, doğrudur. Deyir ki, bütün dinlər onun gözünün qarşısında eynidir. Ona görə də hansı dini kitabları tərcümə etdirmişdi? Bu Qurandı, İncildi, bir Tövrat idi. Bəli, Tövrat idi, doğrudur. Bəs yaxşı, Quranı tərcümə etdirmiş, Türkçəyə tərcümə etdirmiş hökmdarlar kimlərdir? Bir Cahan Şahdır, bir də Uzun Həsəndir. Qara Yusuf. Qara Yusuf və Həsən Paça. Hə, Qara Yusuf. Artıq canlı çıxarıb. Hə, Uzun Həsəndən Qara Yusuf. Bunları dedik, keçək bir də Nadirə qarşı baş vermiş üsyanlar. Əfsunə, deyə bilərsən, Nadirə qarşı, Nadir xana qarşı hələ ilk üsyan nə zaman baş vermişdi? Əfsunə, indi səsin gəlmir. Ay, sənin internetin getdi.